Ötənilin avqustunda baş verən qəzadan sonra 2 aydan artıq alov püskürən Bulla Dəniz qaz yatağında nəhəng qaz yatağı aşkarlanıb. Bunu Dövlət Neft Şirkətinin prezidenti Rövnəq Abdullayev açıqlayıb. Onun sözlərinə görə ehtiyatlar hətta milyard kubmetrlərlə ölçülür. Alt qatlarında böyük qaz yataqları aşkar etdik. Qaz 20 milyard kuba yaxın bir qaz rezervi aşkar etdi və bu deməli Bulla yatağı bu yatağı yeni nəfəs verdi. Hal-hazırda 124 nömrəli quyu qazmaya başladı. Artıq 1250 metr qazılıb və bu davam etdir və ilin axırında birinci quyunu biz Bulladan birinci qazımızı Bullanın alt qatından alacağıq.